Ayır 24'ün canlı efirində iş vaxtının ikinci hissəsinə başlayırıq. Əvvəlcə anonsları təqdim edəyək. Azərbaycanla İran arasında gərginlik aradan qalxıb. Tərəflər arasında baş tutmuş görüşlərdə ölkələr arasında münasibətlərin inkişafı müzakirə edilib. Bakı məktəblərində orta aylıq əmək haqqı açıqlanıb, müəllimlərin orta aylıq əmək haqqısı 741 manat təşkil edir. Rusiya və Amerika Birləşmiş Ştatları arasında təhlükəsizlik məsələsi ilə bağlı danışıqların əsas mərhələsi keçiriləcək. Rusiya bununla bağlı heç bir ultimatum irəli sürmür. Əlilliyi olan şəxslərin reabilitasiyası və onlara göstərilən psixoloji dəstək necə aparılır və vətəndaşlar xidmətdən məmnundurmu mövzunu qonağımızla ətraflı şərh eləyəcəyik. İndi isə ən diqqət çəkən məlumatları bölüşək. Prezident İlham Əliyev lisenziyalar və icazələr haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu təsdiq eləyib. Dəyişikliyə əsasən Azərbaycanda sənaye məhəllələrinin və aqroparkların rezidentlərinə verilən qeydiyyat şəhadətnamələri sahibkarlıq fəaliyyətinə icazələrin siyasına daxil edilib. Yeni il tətilindən sonra Rusiya və Amerika Birləşmiş Ştatları arasında təhlükəsizlik məsələsi ilə bağlı danışıqların əsas mərhələsi keçiriləcək. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov xarici siyasətlə bağlı aktual məsələləri şərh eləyərkən bildirib. Onun sözlərinə görə, Rusiya təhlükəsizliklə bağlı danışıqların müddəti haqqında heç bir ultimatum irəli sürmür, amma bu danışıqlar sonsuz davam eləyə bilməz. Bakıda orta məktəblərdə orta aylıq əmək haqqı məbləği açıqlanıb. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə, idarənin tabeliyindəki ümumi təhsil müəssisələrində çalışan müəllimlərin orta aylıq əmək haqqı 2021-ci ildə 741 manat təşkil edib. Zaqatala rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbir zamanı insanların dincliyini pozan, partlayıcı, tez alışan maddələrin satışını həyata keçirən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinə verilən məlumata görə, məktəb ləvazimatları mağazasında pirotexniki vasitələrin gizli şəkildə satılması barədə polisə məlumat daxil olub. Obyektə keçirilən baxış zamanı oradan külli miqdarda pirotexniki vasitələr aşkarlanaraq götürülüb. Ağır yaralanan daha 3 qazimiz Yaşat Fondu tərəfindən Türkiyəyə göndərilib. Fond tərəfindən həkim rəyi əsasında ağır yaralı olan qazilərimizin müalicə üçün xaricə davamlı şəkildə göndərilməsi təmin edilir. Xatırladaq ki, fond tərəfindən bu günə qədər 157 qazimiz müalicə üçün Türkiyəyə göndərilib. Baş Dövlət Yol Polisi İdarəsi Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yenil Bayramı ilə əlaqədar 31 dekabr 4 yanvar tarixləri qeyri-iş günləri olsa da, polis əməkdaşlara bu müddət ərzində gücləndirilmiş iş rejimində xidmət aparacaq. Bu barədə idarənin şöbə rəisi polis polkovnik leytinantı Namidan Piriyev deyib. O bildirib ki, nəqliyyat vasitələrinin texniki baxışdan keçirilməsi üçün paytaxtın Sabunçu və Qaradağ rayonunda yerləşən müayinə mərkəzi, Respublikanın digər rayonlarındakı regional qeydiyyat imtahan və texniki baxış şöbələri qeyri-iş günlərində saat 09:00-dan 18:00-dək fəaliyyət göstərəcək. Və salam, əsas xəbərləri sizinlə bölüşdük. Yəqin sizə maraqlıdır, magistraturaya imtahan nə vaxt baş tutacaq? Deməli, açıqlanıb vaxt. Magistratura səviyyəsinə qəbul imtahanının birinci cəhdindən söhbət gedir. Dövlət İmtahan Mərkəzindən APA-ya verilən məlumata görə imtahan 20 fevral 2022-ci il tarixində keçiriləcək. Belə, çalışırıq ki, əsas xəbərləri diqqətdə saxlayaq və Dövlət İmtahan Mərkəzi gələn il və yanvar və fevral aylarında keçiriləcək imtahanların tarixlərini də açıqlayıb. Geniş bir məlumat var, reportda da elə bununla tanış ola bilərsiniz. Mərkəzdən verilən məlumatlar qeyd olunub. Biz isə davam edirik digər istiqamətlərlə. Azərbaycanla İran arasında gərginlik aradan qalxıb. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, Xarici İşlər Nazirliyinin 2021-ci il üzrə hesabatının təqdimatında bildirib. Nazir deyib ki, İranlı həmkarı ilə baş tutan görüşlərdə ölkələr arasında münasibətlərin inkişafı müzakirə edilib. Son bir neçə ay bundan öncə İran İslam Respublikası Azərbaycan Respublikası arasında olan münasibətlərdə bəlli bir gərginlik yaşamışdır. Yaxşı xəbər ondan ibarət ki, bu çox qısa müddətli bir gərginlik olmuşdur. Arada bəlli bir anlaşmazlıqlar olmuşdur və
hörmətli həmkarımla biz apardığımız görüşlər zamanı hər zaman, yəni əsas mövzu ondan ibarət ki, bu anlaşmazlığın qısa müddət ərzində aradan götürülməsi və münasibətlərin yenə də inkişaf etməsinə hər zaman olduğu kimi ciddi töhfənin verilməsi. Cənab Abdullahyanın Bakı səfəri çərçivəsində siz bilirsiniz ki, Cənab Prezident tərəfindən Xarici Naziri qəbul edilmişdi. Azərbaycan Respublikası Milli Məclisinin spikeri ilə görüş keçirmişdir və o cümlədən ölkələrimiz arasında parlament müstəvisində münasibətlərin inkişafı mövzusu olmuşdur və sonradan Xarici İşlər Nazirliyində biz həm təkbətək, həm geniş formatlı danışıqlar aparmışdıq. Mən yəqin ki, Xarici İşlər Nazirliyində olan görüşlər və əldə olmuş razılıqlar barədə bəzi məlumatları verərdim. Burada bizim əldə etdiyimiz razılıq ondan ibarətdir ki, birincisi, Xarici İşlər Nazirliyi səviyyəsində siyasi məsləhətləşmələrin mütəmadi formada, mütəmadi qayda həyata keçirməsi barədə razılıq əldə olundu. Hesab edirik ki, bu ən azı 6 aydan bir həyata keçirməsi, çünki bizim mövzularımız çoxdur və hər zaman belə bir müzakirələrin keçirməsi çox önəmlidir. Biz hazırda əlilliyi olan şəxslərin reabilitasiyası və onlara göstərilən psixoloji yardımlardan danışacağıq. Çox maraqlı bir mövzulu görək, görülən işlər, göstərilən diqqət öz effektivliyini göstərir, yoxsa yox. Bu baxımdan biz Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Reabilitasiya və İstehsalatın Təşkili Departamentinin müdir müavini Zərifə Kamilova ilə söhbət eləyəcəyik. Zərifə xanım, xoş gəlmişsiniz. Xoş gördük sizi studiyamızda. Mövzu genişdir və tamaşaçılarımızın marağında olan bir istiqamətdə əlilliyi olan şəxslərlə bağlı biz də çalışırıq ki, məsələləri hər zaman gündəmdə saxlayaq. Onların reabilitasiya prosesi ilə bağlı son dəyişikliklər, yeniliklər nədən ibarətdir? Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, başlamaq istəyirəm ondan ki, Dövlət Tibbi Sosial Reabilitasiya və Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin tabeliyində 14 reabilitasiya mərkəzi fəaliyyət göstərir. Bunlardan 3-ü uşaq reabilitasiya mərkəzləridir və 1 protez istehsalat reabilitasiya mərkəzi varımızdır. Bizim agentliyin əsas istiqamətləri əlillik təyinatıdır, daha sonra əlillik olan şəxslərin reabilitasiyasıdır və əlillik olan şəxslərin reabilitasiya və protez vasitələri ilə təminatıdır. Əlillik olan şəxslərin reabilitasiyasına gəldikdə bildirmək istəyirəm ki, bizim reabilitasiya mərkəzlərində həm tibbi reabilitasiya və eyni zamanda sosial-psixoloji reabilitasiya xidmətləri göstərilir. Tibbi reabilitasiya deyəndə mən deməli, müalicəvi bədən tərbiyəsi, masaj, fizioterapevtik üsullarla müalicə, su vasitələri ilə müalicə bərpanı nəzərdə tuturam. Sosial-psixoloji xidmətlərimizə isə psixodiagnostika, psixokorreksiya, əmək terapiyası və digərləri aiddir. Ümumiyyətlə, 2021-ci ilin 11 ay ərzində biz 9000-dən çox əlilliyi olan şəxsə xidmət göstərmişik. Bura həm böyüklər, həm uşaqlar aiddir. Və bu xidmətlər həm stasionar, həm ambulator, həm onlayn müasir zamanın tələblərini nəzərə almaqla həm onlayn xidmətlər, həm də icma əsaslı reabilitasiya xidmətləri aiddir. Daha çox onları mərkəzlərə dəvət edirsiniz, yoxsa ehtiyac olarsa siz yerində də bu reabilitasiya tədbirlərini həyata keçirdirsiniz? Hal-hazırda xidmətlərimiz stasionar və ambulator olaraq mərkəzlərimizdə göstərilir. Stasionar xidmət zamanı əlilliyi olan şəxs 14-21 gün ərzində reabilitasiya mərkəzində qalır. Ambulator xidmətlərdə isə əlilliyi olan şəxs gün ərzində müraciət edir mərkəzə, xidmətini alır və daha sonra evinə, ailəsinin yanına qayıdır. Eyni zamanda biz deməli, bu reabilitasiya xidmətlərinin davamlı və effektiv olması üçün mərkəzlərimizdən kənarda da bu xidmətləri göstəririk. Bura nələr aiddir? Bayaq qeyd elədiyim kimi onlayn xidmətlər. Bu onlayn xidmətlər deməli, həm psixoloji xidmət burada göstərilir, eyni zamanda müalicəvi bədən tərbiyəsi sessiyaları da aparılır və mərkəzlərimizdən kənarda həm də biz icma əsaslı reabilitasiya xidməti göstəririk. Burada yenə müalicəvi bədən tərbiyəsi sessiyalarını aid edə bilərik. Psixoloji dəstəklə bağlı məqamlara da toxunaq. Təbii ki, bu da vacib istiqamətlərdən biridir. Harda göstərilir onlara bu psixoloji dəstəklər və öz effektini verirmi?
Psixoloji dəstəklə bağlı onu demək istəyirəm ki, bizim bütün reabilitasiya mərkəzlərimizdə, həm böyüklər üçün, həm uşaqlar üçün olan reabilitasiya mərkəzlərimizdə sosial psixoloji şöbələr fəaliyyət göstərir və sosial psixoloji şöbələrin mütəxəssisləri əlilli olan şəxslərə və eyni zamanda postmüharibə dövründə vətən müharibəsi iştirakçılarına, onların ailə üzvlərinə, daha sonra şəhid ailəsi üzvlərinə psixoloji yardım göstərir. Burada bizim psixoloqlarımız, sosioloqlarımız, əmək terapevtlərimiz deməli, bu xidmətləri göstərir. Ümumiyyətlə, belə deyim, postmüharibə dövründə vətən müharibəsi iştirakçılarına və şəhid ailəsi üzvlərinə və vətən müharibəsi iştirakçıları ailə üzvlərinə 1200 nəfərdən çox adama 10 mindən çox psixoloji dəstək sessiyaları göstərilib və bunlardan mindən çox adam sırf qazilərimizdir, kimlərə ki, biz psixoloji dəstək sessiyaları göstərmişik. Bu sessiyalarda bizdə həm onlayn, həm əyani olaraq, üzbəüz olaraq aparılır və eyni zamanda həm qrup şəklində və həm də fərdi şəkildə bu sessiyalar aparılır. Bir də xatırlayıram ki, vətən müharibəsi bitəndən sonra türkiyəli psixoloqlar da Azərbaycanda fəaliyyət göstərirdi, dəstək idilər insanlara göstərilən yardımlarla bağlı. Hazırda vəziyyət necədir? Ancaq azərbaycanlı mütəxəssislər mi işləyir, yoxsa xarici mütəxəssislər də hələ ki ölkəmizdədir? Onu bildirmək istəyirəm ki, ümumi olaraq həm tibbi reabilitasiyada, həm sosial-psixoloji reabilitasiya sahəsində çalışan mütəxəssislərimizin bilik və bacarıqlarını artırmaq üçün, eyni zamanda göstərdiyimiz xidmətlərin keyfiyyətini artırmaq üçün, biz mütəmadi olaraq həm yerli, həm beynəlxalq təşkilatlarla əməkdaşlıq eləyirik və çox vacib bir məqam ki, biz bizim bütün mütəxəssislərimizi davamlı olaraq bilik və bacarıqlarının artırılması istiqamətində təlimlərə cəlb eləyirik. Və bu son zamanlarda bizim 2000-dən artıq əməkdaşımıza bu istiqamətdə təlimlər keçirilib, həm yerli, həm beynəlxalq mütəxəssislər tərəfindən. Burada da əsas məqsəd həm reabilitasiya sahəsində olan son yeniliklərə, biliklərə nail olmaqdır və göstərdiyimiz xidmətin keyfiyyətini artırmaqdır. Son yeniliklər nədən ibarətdir? Ümumiyyətlə, reabilitasiya sahəsindəki son yeniliklər tibbi modeldən sosial-psixoloji modelə keçidlə bağlıdır. Bizim agentlikdə də həm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində də reabilitasiya istiqamətində əsas bu istiqamətdə fəaliyyət aparılır ki, tibbi modeldən daha çox sosial-psixoloji modelə keçidi təmin edək. Zərifə xanım, Bakı və Abşeron yarımadasında reabilitasiya xidmətləri göstərmək məncə kifayət qədər rahatdır, amma bu məqamda istəyərdim bölgələrdən danışaq. Azərbaycanın fərqli yerlərində yaşayan, əlilliyi olan şəxslər bu xidmətlərdən hansı formada faydalana bilirlər? Nə qədər əl çatandır? Bizim vurguladığım kimi 14 reabilitasiya mərkəzimiz fəaliyyət göstərir Azərbaycan üzrə. Burada həm Bakıdakı reabilitasiya mərkəzləri, eyni zamanda regionlarda da reabilitasiya mərkəzlərimiz var. Regionlar deyəndə mən Xaçmaz, Şirvan, Yevlax, Lənkəran, Şəki, Naftalan reabilitasiya mərkəzlərimizi nəzərdə tuturam və eyni zamanda dekabr ayının 3-ü bizim Qəbələdə uşaqlar üçün olan reabilitasiya mərkəzimizdə açılışı baş tutmuşdur. Bütün bu reabilitasiya mərkəzlərində eyni qaydada Bakıdakı kimi həm tibbi reabilitasiya, həm də sosial-psixoloji reabilitasiya xidmətləri göstərilir və regionlardakı reabilitasiya mərkəzlərimizdə Bakıdakı mərkəzlər kimi yeni avadanlıqlarla və bilik və bacarıqları yüksək səviyyədə olan mütəxəssislər çalışır mərkəzlərimizdə. Yeri gəlmişkən buradan məlumat vermək istəyirəm əlilli olan şəxslərə. Mərkəzlərimizə müraciət etmək üçün və xidmətlərimizdən yararlanmaq üçün yaşadıqları ərazi üzrə tibbi sosial ekspert komissiyalarına müraciət etməklə, növbə götürməklə, onlayn növbə götürməklə reabilitasiya mərkəzlərimizdəki xidmətlərdən yararlana bilərlər. Elə bir hal varmı ki, əlilli olan şəxslər içərisində məsələn, hansılarınınsa reabilitasiyası istisna olunur?
Rehabilitasiyaya bütün diğer tibbi xidmətlere olduğu kimi de rehabilitasiyanda özünün göstərişləri ve eks göstərişləri var. Bunun için bizim merkezlerimizde qəbul zamanı multidisiplinar veya çox ixtisaslı komanda, çox ixtisaslı həkimlerden, psixologlardan ibarət olan bir komanda əlilli olan şəxslərin qəbulunu həyata keçirir ve bu qəbul zamanı əlilli olan şəxslərin müayinəsi, həm fiziki müayinəsi, həm instrumental müayinəsi aparılır. Eyni zamanda laborator müayinələrin nəticələrinə də diqqət yetirilir və əgər bu müayinələr zamanı hər hansısa bir kəskin hallar aşkarlanırsa, bu zaman bu reabilitasiyaya əks göstəriş sayılır. Belə halda biz əlilli olan şəxsə tövsiyə edirik ki, tibb məsələlərinə müraciət edib, əsas xəstəliklərinin müalicəsini aparsınlar, daha sonra reabilitasiya mərkəzinə müraciət etsinlər. Gəldik çatdıq əsas məsələlərdən birinə. Göstərilən xidmətlər ödənişlidir, yoxsa dövlət tam olaraq bunu öz öhdəsinə götürüb? Əlilli olan şəxslər üçün bizim reabilitasiya mərkəzlərində xidmətlərimiz tam olaraq ödənişsizdir və dövlət hesabına həyata keçirilir. Zərifə xanım, qazilərlə bağlı da bir sual ünvanlayaq. Əlimizdə bir statistika var mı? Nə qədərinə reabilitasiya xidməti göstərilib, nə qədəri psixoloji dəstəkdən yararlana bilib? Siz bilirsiniz ki, bu vaxta kimi 2500-ə yaxın qazimizə əlillik təyinatı aparılıb. Bunlardan 600 nəfərə kimisi reabilitasiya mərkəzlərimizdə reabilitasiya xidmətlərinə cəlb olunub. 1000 nəfərdən çox qazimizə sosial-psixoloji yardım göstərilib. 10.000-dən çox sessiya aparılıb bu vaxta kimi. Və bildirdiyim kimi, agentliyimizin digər fəaliyyət istiqaməti protez vasitələri ilə təminatdır. Və burada da deməli 1180 Qarabağ qazisinə 12.000-dən çox reabilitasiya vasitəsi təqdim edilmişdir. Zərifə xanım, biz regionlardan danışdıq. Bir sual bundan ibarətdir ki, elə bir ərazi varmı ki, orada sizin mərkəzlər hələ ki fəaliyyət göstərməsin və gələcəkdə hansısa planlar qurmusunuzmu? Həmin ərazidə də mütləq şəkildə reabilitasiya mərkəzi olmalıdır. Hal-hazırda sadaladığım regionlarda böyüklər üçün reabilitasiya mərkəzləri fəaliyyət göstərir. Əlbəttə ki, Nazirliyin əsas istiqamətlərindən biri də odur ki, əlilli olan şəxslər üçün və sağlamlıq imkanları məhdud uşaqlar üçün reabilitasiya infrastrukturunu genişləndirmək. Və bununla bağlı da mütəmadi olaraq ictimaiyyətə də məlumat verilir və açılan mərkəzlərimiz barədə də məlumat veriləcək ictimaiyyətə. Zərifə xanım, çox sağ olun. Biz sizə təşəkkür edirik suallarımıza. Hər birini ətraflı cavablandırdınız. Tamaşaçıların diqqətinə çatdırım ki, Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin Reabilitasiya və İstehsalatın Təşkili Departamentinin müdür müavini Zərifə Kamilova studiyamızın qonağı idi. Əlilli olan şəxslərin reabilitasiyasından və onlara göstərilən psixoloji dəstəkdən söhbət açdıq. Bir maraqlı məsələ var. Paytaxtda sərnişin daşıma üzrə aparılan optimallaşdırma işləri nəticəsində son 6 ildə daşıyıcı sayı 57-dən 21-ə azaldılıb. Bu barədə reportun sorğusuna Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev məlumat verib. Qeyd edib ki, bu addımın bir sıra müsbət cəhətləri var. Xüsusən də nəzarət və tənzimləmə mexanizmlərinin gücləndirilməsi və səmərəli təşkili baxımından bu çox faydalıdır. Bakı şəhərində müntəzəm sərnişin daşımalara dair tələblər mövcuddur. Bu tələblər Nazirlər Kabinetinin 3 mart 2019-cu il tarixli qərarı ilə təsdiq edilib. İctimai nəqliyyat istifadəçilərinin rahatlığı və təhlükəsizliyi baxımından bu tələblərin hər biri vacibdir. Davam edirik. Erkən nigahlar, təhsildən yayılma problemləri komitənin və aidiyyatı qurumların diqqət mərkəzindədir. Bunu Milli Məclisin bugün keçirilən iclasında Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova, gender bərabərliyinin təmin edilməsinə nəzarəti həyata keçirən müvafiq icra hakimiyyəti orqanının illik məlumatının müzakirəsi zamanı deyib. Komitə sədri bildirib ki, Aran İqtisadi rayonunda qızların erkən nigaha cəlb olunması halı daha çoxdur. Erkən nikah hallarının dinamikasında azalma qeydə alınsa da, onu tamamilə aradan qaldırılması hələ də mümkün olmamışdır. 2020-ci ildə 165 nəfər 18 yaşadakı qız nikaha daxil olmuşdur. Paradoks ondadır ki, Cinayət Məcəlləsinin 176.1-ci maddəsi üzrə 2020-ci ildə cəmi bir cinayət qeydə alınmışdır. Bərabərlik hüququnu pozma və erkən nikahla bağlı isə heç bir cinayət qeydə alınmamışdır. Bunun müxtəlif səbəbləri var və düşünürəm ki, bu da çox ciddi və samballı bir təhlil tələb edir Zahid müəllim, sizinlə birlikdə işləməliyik.
Respublikanın iqtisadi rayonları üzrə 2020-ci ildə 18 yaşadakı analar tərəfindən doğulan uşaqların sayı ən çox Aran iqtisadi rayonu üzrə 698 nəfər, Gəncə Qazax üzrə 325 nəfər, Lənkəran üzrə 306 nəfər, Dağlıq Şirvan üzrə 109 nəfər olmuşdur. Ən az göstərici isə Kəlbəcər Laçın üzrə 40 nəfər olmuşdur. Kifayət qədər narahat edici rəqəmlərdir. Davam edirik. Xəbər lentinə baxıram. Ülkənin gündəmini təbii ki, biz izləyirik. Həm də dünyada baş verənləri də nəzərdə saxlamalıyıq. Avropada keçirilən hərajlarda qazın qiymətləri səhərdən bu yana indiyə qədər 18% də azalıb. Deməli, qaz satışı mərkəzinin yanvar futureslərinin hazırda 1000 kub metri 1064 Birləşmiş Ştatlar dollarına satılır. Və xatırladaq ki, dekabrın 21-də Avropa bazarında qazın qiyməti ilk dəfə 2000 dollar həddini keçmişdi. İranın Xarici İşlər Nazirliyinin sözcüsü isə söhbət Səid Xətibzadədən gedir. Xarici İşlər Nazirliyinin başçısı Hüseyin Əmir Abdullahyanın ötən həftə Azərbaycana baş tutmuş səfərini dəyərləndirib. Məlumata görə Səid Xətibzadə Xarici İşlər Nazirliyinin başçısının Bakıya səfərini İki ölkənin əlaqələrinin inkişafı üçün səmərəli və yaxşı səfər kimi qiymətləndirib. O deyib ki, bu son bir neçə il ərzində iki ölkənin əlaqələrinin inkişafı çərçivəsində baş tutan ən yaxşı səfərlərdən biridir. Bu səfərin baş tutması üçün hazırlıq Azərbaycan baş nazirinin müavininin İrana, Tehrana səfərindən sonra başlanıldı. Yenidən qurma sahəsində və əlaqələrin inkişafında sıçrayış etmək üçün çox yaxşı razılıqlar əldə edildi. Belə, davam edirik efirimizə. Biz hazır ki, məqamda başqa fərqli bir istiqaməti işıqlandırmaq istəyirik. Nərə balıqlarının qorunmasından və artımından danışacağıq. Artıma təkan vermək üçün indi hansı tədbirlər görülür və nəzərdə tutulan planlar nədən ibarətdir? Ekologiya və Təbii Sərvətlər Nazirliyi Bioloji Resursların Tədqiqatı Mərkəzinin direktoru Mehman Axundov birbaşa bağlantıdadır. Mehman bəy, hər vaxtınız xeyir. Salam, edin. Mehman bəy, nərə balıqlarının qorunması ilə bağlı həyata keçirilən tədbirlərdən istəyərdik danışaq. Azərbaycan müstəqillik əldə edəndən sonra ümumiyyətlə qeyri-qanuni ov, xüsusən nərə balıqlarından söhbət gedir, artmışdır sayı baxımından. Necə mübarizə aparırıq və hansı formada biz nərə balıqlarını qoruyuruq? Sizə deyim ki, ümumiyyətlə biz müstəqilliyimizi qazanana qədər, o dövrə qədər haradasa 80-ci illərin sonunda balıq ehtiyatları, nərə balıqların ehtiyatları haradasa bizə imkan verirdi ki, biz Xəzərəni ölkələr hamısı 30 min tona qədər balıq oluyordu və 2 min ton kürü istehsal edirdi. Lakin 90-cı illərdə, ümumiyyətlə, bu təkcə Azərbaycan ərazisində yox, o cümlədən də digər Xəzərəni ölkələrin akvatoriyalarında brakonyerlik baş alıb gedirdi və bunun nəticəsində də hal-hazırda biz gördüyümüz nərə balıqların ehtiyatları deməli azalmışdır. Əlbəttə ki, Azərbaycan və bütün Azərbaycan ölkələr kimi Xəzər dənizi və daxili su özəllərinə müxtəlif vətəqə əhəmiyyətli balıq köpəlinin suyun artırılması və təbii buraxılması ilə məşğuldur. O cümlədə də nərə balıqların artırılması ilə. Lakin Xəzərin ümumiyyətlə son zamanlar dəyişən ekosisteminin müasir şəraitində bu fəaliyyət kifayət qədər səmərəli deyil. Yəni ki, ümumiyyətlə, bizim balıq artırma zavodlarımız məsələn ildə 550 min ədəd körpə nərə balıqları buraxırlar. Digər ölkələrdə, Xəzər ölkələrdə buraxır. Deməli, mən istəyirəm ki, brakonyerlik ilə mübarizə həmişə aparılır və o cümlədən də Azərbaycanda da. Amma istəyirəm ki, Ekologiya Nazirliyi məsələn bununla məşğul olur digər dövlət qurumları ilə birgə. Həm deməli, Daxili İşlər Nazirliyinin Su Polisi İdarəsi ilə, həm də ki, Sərhəd Xidməti ilə, o cümlədən də deməli, Fövqəladə Hallar Nazirliyi ilə birgə bu işləri aparılır. Əlbəttə ki, Ekologiya Nazirliyi güc strukturu deyil və kifayət qədər güc tətbiq edə bilmir və ümumiyyətlə dənizə çıxış üçün balıqçılar, o cümlədən də bəlki kvot alanlar, onlar mütləq icazə almalıdırlar və bu icazədə sərhəd xidməti qoşulmasından icazə alırlar və Daxili İşləri Nazirliyinin Su Polisinin tərəfindən yoxlanırlar. Biz də aparırıq onlarla birgə bu işləri və mən sizə deyim ki, son illərdə ümumiyyətlə brakonyerliyin həcmi də azalmışdır.
Son günler biz bunu müşahede edirik ve bu hem de demeli, bizim faaliyetimizle o cümleden de Xəzər dənizinde ümumiyyətlə de balık ehtiyatlarının azalmasıyla bağlı olan bir demeli, mesele kimi kabul etmeye lazımdır. Xəzər dənizinde son zamanlar balık ehtiyatları o cümleden dere balıklarının ehtiyatları kifayet kadar azalmıştır. Buyurun. Biz mütəmadi olarak haberleri oxuyuruq ki, su hövzələrinə körpə balıqlar buraxılır, xüsusilə də nərə balıqları ki, qeyd etdiyiniz ki, məsələn, ehtiyatlarımız azalır, hansısa şəkildə bunun qarşısını almaq üçün. Amma görünür ki, görülən işlər bizim istədiyimiz kimi effektini vermir və siz özünüz vurgulursunuz ki, bu istiqamətdə bir artan tələbat da var, balığa artan tələbat və bu tələbatı ödəyə bilməyəcəyik bir müddətdən sonra. Hansı çətinliklərlə üzləşəcəyik və gələcəyə planlarımız nədir? Ümumiyyətlə, mən sizə deyim ki, Xəzər dənizində olan vəziyyət ehtiyatlarının azalması son zamanlar iqlim dəyişiklikləri ilə birgə deməli ki, daha da artır. Və bu ehtiyatların azalması təkcə deməli mərə balıqları yox, digər balıqlarından azalmasını deməli biz müşahidə edirik. Əsasən deməli mən sizə deyim ki, çəki balıqları və deməli mərə balıqları, qızıl balıq deməli ehtiyatları azalır. Sırf dəniz balıqları olan deməli kirkələrdir, yaxud ki seynəklərdir, bunların azalması burada müşahidə olunmur. Və bunun bu vəziyyətdən çıxması üçün əlbəttə ki, biz həm bizim balıq artırma zavodları fəaliyyət göstərir və körpə balıqları buraxır dənizə, həm də ki, eyni zamanda da 2011-ci ildə, mən dedim ki, 2011-ci ildə başlayaraq Xəzərəli ölkələr ümumiyyətlə dərə balıqlarının olunmasına qadağa qoyulmuşdur. Və o qadağa qoyana qədər deməli, biz məsələn Azərbaycanın kvotası, Xəzər dənizindən olunması kvotası 90 ton dərə balığı təşkil edirdi. Hazırda isə ölkəmizdə bizim dərə balığın yetişdirilməsi ilə məşğul olan akvakultura firmaların fəaliyyəti artır. Mən bəzi firmaların axtarını çəkmək istəyirəm. Məsələn, Azravara MMC, Azərbaycan Fish Farm MMC, Samux Fish MMC, Askaviyar MMC, Bilugaslara və s. Yəni ki, cəmi 7 dövlət qeydədə düşmüş nərə balıqlarını yetişdirən təsərrüfat mövcuddur. Və bunların hal-hazırda deməli, gücü, məsələn, hardasa 500 tona qədər balıq yetişdirilməsi imkanı yaradır. Yəni ki, əgər 11-ci ilə qədər biz 90 ton, əgər deməli, bunu kvotası var isə, biz hal-hazırda indi hardasa 500 ton istehsal edirik. Və bu il, məsələn, 21-ci ildə daxili bazara bizim təsərrüfatlarımız hardasa 400 tona qədər nərə balığı ətini yəni ki, imkan verib ki, çıxarmışdır daxili bazara. Digər tərəfdən də Azərbaycana nərə balıqları da var. Məsələn, Çindən, İrandan və əlbəttə ki, bu tələbatı ödəməsi üçün bu bizə imkan vermir. Biz akvakulturanı inkişaf etdirməliyik və akvakulturu inkişaf etdirməklə biz digər kənd təsarrufda olan deməli, digər deməli, istiqamətlərdir, məsələn, heyvandarlıqdır, bitkiçilikdir, quşçuluqdur, bunun kimi broiler deməli, istehsal təsarrufat fəaliyyətində keçməliyik. Yəni ki, bizim hal-hazırda indi bazarlarımızda, indi deməli, şəhərlərimizin bazarlarında olunmuş dəniz balığının getdikcə azalması görürük və biz deməli, piştaxtalarımızda bu akvakultura yetişdirilmiş balıqları daha çox görürük biz indi. Və bu proses ümumiyyətlə istəyir ki, bu reallıqdır. Biz bu reallığı qəbul etməliyik. Çünki bütün dünyada ümumiyyətlə akvakultura məhsulu artır. Deməli, dənizdə təbii mühitdən tutulmuş deməli, balıqların həcmi azalır. Ümumiyyətlə, dənizdə olan balıq ehtiyatı bizim tələbatımızı əlbəttə ki, ödəyə bilmir və bunun üçün biz gələ bunun süni olaraq yetişdirilməsinə keçək. Mehman bəy, çox sağ olun. Əslində, dedik, kifayət qədər bu proses inkişaf etdirilir və yaxın zamanlarda, məsələn, hardasa 25-30-cu illər qədər Azərbaycanda hardasa 5000 ton nərə balığı ətinin yetişdirilməsi nəzərə tutulur. Təşəkkür edirik sizə. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Bioloji Resursların Tədqiqatı Mərkəzinin direktoru Mehman Axundovla nərə balıqlarının qorunması və artımı istiqamətində söhbət
açlıq. Azərbaycanda 1-ci Qarabağ müharibəsinin 20 minə yaxın, 2-cinin isə 3 minə yaxın şəhidi var. Dövlət tərəfindən onların ailələrinə, habelə müharibə əhlilərinə, dövlət qurumları tərəfindən müxtəlif köməkliklər edilir. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Raizi Nurullayev deyib. Deputatın sözlərinə görə bir şəhid ailəsinə, bir əlilə 5-10 dəfə kömək edilir, lakin elə ailə, elə əlil var ki, heç qapısı da ölməyib. O, bunun aradan qaldırılması üçün bir sıra təkliflər də səsləndirib. Yeganə olaraq yaşat fondunda qeydiyyatda olan və kümək etdiyi ailələrin hesabatını aparır, tənzimləyir və bir ailəyə bir dəfə və yaxud bir qaziyə bir dəfə kümək edir, sonra növbəlliyə salır. Onun üçün də mənim təklifim bundan ibarətdir ki, bu ədalətsizliyi aradan qaldırmaq üçün, həm də burada biraz nizam-intizam yaratmaq üçün, bax, belə bir reestir yaradılsın, bütün o şəhid ailələrin hamısına daxil edilsin, bu resurs verilsin asan xidmətə və orada kimlərə hansı köməkliklər göstərilibsə qeyd edilsin. Yəni, istər bunu nazirlik etsin, istər özəl şirkət etsin, istər icra hakimiyyəti etsin və orada o göstərilsin. Bu kateqoriyadan olan digər ehtiyacı şəxslərin də bu reestirdə birləşdirilməsi həm də o imkanı verərdi ki, xaricdə olan azərbaycanlılar da girsin o resursa, biz də girək, hər bir kəs baxsın ki, o ailənin hansı problemi var, o da orada göstərilsin və ona bu şəkildə köməkliklər göstərilə bilsin. Mən hesab edirəm ki, bu məsələyə çox ciddi yanaşmaq lazımdır və bu məsələdə xanım sədr sizdən də bir dəstək gözləyir. Ki, bu məsələni əslində asan xidmət çox asanlıqla həll edə bilər. Prezident İlham Əliyev Yunanistan Respublikasının prezidentinə başsağlığı verib, başsağlığında deyilir. Hörmətli xanım prezident, Yunanistan Respublikasının keçmiş prezidenti, görkəmli dövlət xadimi və ictimai-siyasi xadim Karolos Papulyasın vəfatı xəbəri məni olduqca kədərləndirdi. Karolos Papulyasın Azərbaycan-Yunanistan əlaqələrinin inkişafına verdiyi töhfəni yüksək qiymətləndirir. Onunla görüşlərimi həmişə ən xoş təəssüratlarla xatırlayıram. Bu ağır itki ilə əlaqədar dərdinizi bölüşür. Sizə, mərhumun ailəsinə və bütün Yunanistan xalqına dərin hüzünlə başsağlığı verirəm. Bu arada Azərbaycanda yağıntının mümkün buxarlanmaya nisbəti ilə hesablanmış iqlim indeksi kəmiyyətinin 0,65-dən kiçik olduğu sahələr Respublika ərazisinin 60%-dən çoxunda yayılıb. Qarabağın coğrafiyası, təbii şərait və resurs potensialı tədqiqatında bu məsələ öz əksini tapıb. Bildirilib ki, qeyd olunan kriteriyaya görə Qarabağ və Şərqi Zəngəzur bölgəsinin əksər inzibati rayonlarında, o cümlədən Füzuli, Cəbrayıl, Ağdam, Poçevənd, Zəngilan, Qubadlı, Tərtər, Bərdə, Ağcabədi və Yevlax rayonlarında rütubətlənmənin iqlim indeksi 0,65-dən azdır. Yalnız Kəlbəcər, Laçın, Şuşa və qismən Ağdərədə bu göstərici 0,65-dən yüksəkdir, böyükdür. Deməli, Qarabağ və Şərqi Zəngəzur bölgəsində arid və semiarid landşaflar Orta Respublika göstəricisindən bir qədər çoxdur. Bu da ərazidə səhralaşma risklərini artırır. Jurnalistlər üçün mina təhlükəsizliyi ilə bağlı əhalinin maarifləndirilməsində, medianın rolu mövzusunda Fövqəladə Hallar Nazirliyinin təşkilatçılığı ilə seminar keçirilib. Nazirliyin mətbuat xidmətinin rəisi Mayor Gülçin Mehdiyevanın sözlərinə görə, mina təmizləmə əməliyyatları zamanı əhalinin maarifləndirilməsi vacib məsələdir. Bu sahədə elə müharibədən dərhal sonra bütün dövlət qurumları birgə fəaliyyət göstərməyə başladılar. İstər ANAMA, istər Fövqəladə Hallar Nazirliyi. Bizim işimizə isə dəstək olan Daxili İşlər Nazirliyi oldu. Belə ki, onlar ərazilərə icazəsiz səfərləri belə deyək, müəyyən qədər qarşısına aldılar. Bunun üçün də biz artıq orada rahat işimizi görə bildik. Mən onu qeyd etmək istəyirəm ki, mina təmizləmə fəaliyyəti ilə yanaşı, həm də minanın təhlükəsi ilə bağlı əhalinin maarifləndirilməsi çox vacib məqamdır və bu işlərində biz dövlət qurumları tərəfindən birgə aparılması planlaşdırıldı və biz artıq uzun müddətdir ki, bu işlə birlikdə məşğul oluruq. Davam edirik, xəbərlə internə nəzər salaq. Mülkiyyət sənədləri ilə təmin edilməmiş pay torpaqlarının dövlət vəsaiti hesabına sənədləşdirilməsinə başlanılıb. Əmlak məsələləri dövlət xidmətindən verilən məlumata görə bununla bağlı pay torpaqlarına dair çıxarışı olmayan vətəndaşlara yerlərdə səyyar qeydiyyat xidməti göstərilir. Artıq ölkənin bir çox rayonunda burada Beyləqan, Emişli, Bərdə, Saatlı, Axsu, Kürdəmir, Şamaxı, Qax, Yardımlı, Axstafa, Sabirabad və Neftçalanı adını çəkə biləri sözü gedən rayonlarda vətəndaşlara
səyyar qeydiyyat xidmətləri göstərilib. Bu istiqamətdə görülən işlər Prezidentin torpaq münasibətlərinin tənzimlənməsi ilə bağlı bəzi məsələlər haqqında 7 oktyabr 2021-ci il tarixli fərmanına uyğun olaraq həyata keçirilir. Dekabrın sonuna dək mülkiyyət sənədləri ilə təmin edilməyən 3000 vətəndaşın müvafiq fərmanının icrası çərçivəsində sənədlərinin qəbulu planlaşdırılır. Ümumilikdə 3 il müddətində 50.000-ə yaxın ailənin mülkiyyət sənədləri ilə təmin edilməmiş torpaq paylarının dövlət vəsaiti hesabına sənədləşdirilməsini nəzərdə tutur. Cəbrəlidə isə rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun inzibati ərazisində yaradılmış nəzarət postlarında aparılan yoxlamalar zamanı bir neçə şəxsdən qanunsuz olaraq əldə edilən müxtəlif növ silah-sursat aşkar edilib və götürülüb. Həmin şəxslər barəsində qanuna müvafiq tədbirlər yerinə yetirilib. Aşkarlanan bir avtomat, 2 qumbara, 4 mina atan mərmisinə məxsus başlıq, bir nişangah qurğusu, bir sandıq və 1749 müxtəlif çaplı patronlar adiyyat üzrə təhvil verilib. Belə, elə bu xəbərlə iş vaxtı proqramının ikinci hissəsini yekunlaşdırmaq istəyirik. Bir neçə dəqiqədən sonra görüşəcəyik. Üçüncü hissədə başqa fərqli müzakirə mövzuları təqdim olunacaq, təhlil olunacaq. Odur ki, bizi izləməyə davam edin. Hələlik.